بسم الله والصلاة والسلام على رسول الله. أما بعد، قardeşler، شيخ الإسلام ابن تيمية رحمه الله karşıma منهج barisinde güzel bir sözü çıktı ve istedim ki bunu kardeşlerimle paylaşım ki kardeşler ehli sünnet ve cemaatin hakiki منهجinin neyden ibaret olduğunu bir daha eşitsinler, bir daha öğrensinler ve Ehl-i sünnet ve cemaatan minheci üzerinde olsunlar. Onlar yollarını azıb, yollarından çaşıb, özleri de bilmeden rafizilerin ve həddini aşan sufilerin minhecine düşmesinler. Bu mesele imamların məsumluğu barisindedir. Şeyhülislam İbn Teymiyyə Minhec-i Sünnə Nəbəviyyə kitabının 6-cı cildində buyurur ki, Şeyhin sözünü ixtisar eləmişəm biraz. Buyurur ki, وَكَذَلْكَ الرَّافِدَةُ مُوْصُوفُونَ بِالْغُلُوْ اِنْدَ الْاُمَّةِ Eləcə də ümmətdə həddi aşanlar kimi tanınan rafizlər bu ima هَؤُلَاءِ الْاِمَامِيَّ يَدَّعُونَ ثُبُوتَ اِمَامَةَ عَلِي رَضِيَ اللّٰهُ عَنْهُ بِالنَّصِ Bu imamilər, yəni rafizlər Ali radiyallahu anhunun imamətinin sabit olduğunu dəlillə isbat edilir. Deyirlər ki, Əli radiyallahu anhu, yəni dəlillə imaməti sübut olub. Və ənəhu kənə məsumən huvə və kəsirun min zürriyyəti. Və o və onun zürriyyətinin çoxu məsumdur. Böyük və kiçik günahlardan. Və ənəl qovm zələmuhu və əqsabuhu. Və qovm, yəni sahabələr, onu zülm etdilər və onun əlindən aldılar imamlığı. Və bu imamilərin imamlarında olan ehtiqadıdır ki, Şeyxülislam İbn Teymiyyə zikr edir ki, ehtiqad edirlər ki, onlar nədirlər? Məsumdurlar. Və Şeyxülislam buyurur ki, وَدَعْوَ الْاِسْمَةِ تُضَاهِ الْمُشَارَكَةَ فِي النُّبُوَّةِ Kiməsə məsumluq iddia etmək Peyğəmbəridə şərik olmağının oxşayır. Nə üçün? فَاِنَّ الْمَعْصُمْ يَجِبُ اِتِّبَعُهُ فِي كُلِّ مَا يَقُلْ Çünki məsum nə deyirsə, nə söz deyirsə, ona o dediyi sözdə tabi olmaq, ittiba etmək vacibdir. Lə yəcuz ə yuxalifə fi şey. Heç bir şeydə ona müxalif olmaq icazəli deyil. Və həzi xassatul ənbiyyə. Və bu da Peyğəmbərlərin xüsusiyyətlərindəndir. Fəmən cəalə bədə rəsul məsumən yəcibul imən bi kulli mə yəquluhu fəqəd ətəhu mə'nə nübüvvə. Kim Peyğəmbərdən sonra kiminsə məsum olmağını və hər dediyi şeyə iman gətirməyin vacib olduğunu iddia edərsə, artıq ona peyğəmbərlik sifətini vermişdir. Fəilləm yu'tihi ləvzuhə. Ləvzini verməsə belə, yəni deməsə də ki, bu peyğəmbərdir, onun ona məsumdur deməsi, xətalar nə xata eləyir, heç bir xatası yoxdur deməsi nə deməkdir? O demək idi ki, bunda peyğəmbərlik var. Yəni, peyğəmbərlik ləfsini verməsə də. Və sonra buyurur ki, şeyx, Və kəsirun minəl qulət fil məşəyix yətəqidu əhəduhum fil şeyxihi nəhvədəlik. Şeyxlərdə həddi aşanların çoxusu da şeyxlərində bu şeyi eytiqat edirlər. Və yəquluna əşşeyx məhfuz. Deyirlər ki, şeyximiz qorunur. Və yəmuruna bittibəi şeyx fi kulli mə yəfəl. Şeyxi hər dediyi şeydə tabi olmağa əmr edirlər. Lə yuxalifu fi şeyd əslan. Lə yuxalifu fi şeyd əslan. Və heç bir şeydə ona müxalif olmurlar. Və həzə min cinsi quluv rafidə və nəsar və ismailiyyə. Və bu da, yəni şeyxlərdə həddi aşanlar, sufilər, bu sufilərin sifətləridir. Onların bu həddi aşmağı rafizlərin, nəsranilərin və ismaililərin həddi aşması cinsindəndir. Təddəi fi əimmətihə ənnəhum kənu məsumun. Onlar deyirlər ki, yəni rafizlər, nəsranilər, ismaililər öz imamlarına iddia edirlər ki, onlar məsumdur. Və kim ki, şeyxlər də bunu iddia edirlərsə, deyirsə ki, yox, şey deyib, nə deyibsə, o götürməlisən, ona müxalif olan hizbi deyil, nə bilim, o heç vaxt xata eləməyib, o düz deməyib, o heç vaxt çaşmayıb, kimi barədə danışıbsa, o haqdır. Kim belə edərsə, bu kimlərə oxşayır şeyx deyir? Rafizilərə və Nəsrailə və İsmaililərə. Hansılar ki,
imamları deyirlər ki, məsumdur. Yəni bunlar dilləri ilə deməsələr ki, şeyx məsumdur, əməlləri bunu göstərir. Dilləri deyir, yox, xata eləyə bilər, amma əməllərində deyəndə ki, hanı xatası gətirmirlər. Və yaxud öz dilləri ilə məsumdur kəlməsini işlətməsələr də deyirlər ki, xatası yoxdur, heç vaxt xata eləməyib, səhv eləmir, düz deyir. Və sonra şeyx deyir ki, və məlumun ənə kulli həzihil əqval müxalifətun li dinil İslam, lil-kitabi və sünnəti və icma-i sələfil ümməti və əimmətihə. Bilinir ki, bu sözlərin hamısı İslam dininə, kitaba, sünnəyə, imamların, ümmətin və imamların icmasına müxalifdir. Fəinna Allah Teala yəqul, Allah Subhanahu Teala buyurur ki, Əti'ullaha və əti'ur-rasulə və ulil-əmr minkum, fəin tənazətum fi şeyin fərudduhu iləllahi və-rasul. Allah Subhanahu Teala buyurur ki, Allaha, onun elçisinə və özünüzdən olan ixtiyar sahiblərinə itaat edin. Əgər bir şey barəsində ixtilaf etsəniz, onu Allaha və Rəsuluna qaytarın. Nisa surəsinin 59-cu ayəsi. Və sonra şeyx davam edib buyurur ki, Fələm yəmurna bir raddi indi tənəzü illə ilallah və Rəsul. İxtilaf zamanı bizə Peyğəmbərə və Allahdan başqasına qayıtmağı əmr etmədi. Yəni, bizə Allah ixtilaf zamanı yalnız nəyi əmr etdi? Yalnız Allaha və Rasuluna qayıtmağı əmr etdi. Fəmən əsbətə şəxsən məsumən qayrə Rasul. Əvcəbə raddə mə tənəzəu fihi iləyi ləənnəhu la yəqulu indəhu illəl haqqə Rasul. Kim Peyğəmbərdən başqa bir məsum şəxs seçərsə və ixtilaflarda ona qayıtmağı vacib görərsə, çünki ona görə o Peyğəmbər kimi haqdan başqa heç nə demir, və hədə xiləful Qur'an və bu da nədir deyir? Qur'ana ziddir. Və aydan fə innən məsum təcibu taətuhu mutləqən belə qeyd. Və eyni zamanda da məsuma mütləq olaraq qeydsiz itaat etməlisən. Və müxalifətuhu yəstəhiqqül vəid. Və məsuma müxalif olmaq insanda vəid, insan cəzaya haqlıdır. Əgər məsuma müxalif olarsa. Vəl Qur'an innəmə əsbətə həzə fi haqqı rəsul xassa. Qur'an da bunu yalnız Peyğəmbərin haqqında ispat edib. Yəni, yalnız kimə müxalif olan cəzaya layiq deyil? Peyğəmbərə, başqa kim olursa olsun, ona müxalif olan cəzaya layiq deyil. Necə ki, Allah subhanahu teala buyurur ki, وَمَنْ يُطِعِ اللَّهَ وَالرَّسُولَ فَأُولَٰئِكَ مَعَ الَّذِينَ أَنْعَمَ اللَّهُ عَلَيْهِمْ مِنَ النَّبِيِّينَ وَالصِّدِّيقِينَ وَالشُّهَدَاءِ وَالصَّالِحِينَ. Kim Allaha, onun elçisinə itaat edərsə, onlar Allahın özlərinə nemət verdiyi şəxslər, peyğəmbərlər, siddiqlər, şəhidlər, salihlərlə bir yerdədirlər. Onlar necə gözəl yoldaşdırlar. Nisa surəsinin 69-cu ayəsi. Sonra şeyx buyurur ki, Əl-Qur'an fi qayri muvdi'in alə ənnə mən ətə'ər-rasulə kəni min əhl-i səadə. Qur'anda bir neçə yerdə var ki, peyğəmbərə itaat edən səadət əhlidir. وَلَمْ يَشْتَرِكْ ف۪ي ذَٰلِكَ تَاعَةً مَعْصُومٍ اَخَرُ. Bak bunda heç bir qeyri, başqa bir məsumun itaətinə şərt qoymayıb. Kim olursa olsun deməyib ki, filan məsuma itaət etsən xoşbəxtsən və yaxud filan şeyxə itaət etsən xoşbəxtsən və yaxud filan alimə itaət etsən xoşbəxtsən. Yalnız kimə itaət etsən xoşbəxtsən? Peyğəmbər sallallahu aleyhi ve selleme. Sonra deyir ki, وَمَنْ عَسَى الرَّسُولَ كَانَ مِنْ اَهْلِ الْوَلِدِ. Kim peyğəmbərə asi olarsa o ceza əhlidir. وَاِنْ قُدِرَ اَنَّهُ اَتَاعَ مَنْ ظَنَّ اَنَّهُ مَعْصُومٌ فَالرَّسُولُ صَلَّى اللّٰهُ عَلَيْهِ وَسَلَّمَ هُوَ الَّذِي فَرَّقَ اللّٰهُ بِهِ بَيْنَ اَهْلِ الْجَنَّةِ وَاَهْلِ النَّارِ. Eğer deyir, farz etsek ki, o şəxsdə ki, zənn edib ki, o məsumdur və ona itaat edib, Allah subhanahu teala cənnət əhli ilə cəhənnəm əhlini yalnız Peyğəmbər sallallahu aleyhi və səlləmlə bölüb. Və beynəl əbrar və fücrar və fücar və beynəl haqq və batil. Yəni, əbrarlar, yaxşılarla, günahkarların. Haqla batilin. Vəl qayy və rəşad. Haqla batilin. Vəl hudə və dalal. Hidayətlə zalətim. Və cəaləhul qasim əlləzi qassəməllahu bihi ibadəhu ilə şəqiyyin və səyid. Allah subhanahu teala Peyğəmbər sallallahu aleyhi ve sellemi bölən edib. O ki, Allah onunla xoşbəxtlərlə bədbəxtlərin arasını bölüb.
Fəmən ittəbəhu fəvəsəd. Kim Peyğəmbər sallallahu əleyhi və səlləm tabi olarsa xoşbəxt odur. Və mən xaləfəhu fəhuvə şəqi. Və kim Peyğəmbərə müxalif olarsa bədbəxt da odur. Və leysət həzihil mərtəbə ləğiri. Və bu mərtəbə ondan qeyrisinə deyil. Ona görə də sonra Şeyx Rahimullah buyurur ki, və lihəzə ittəfəqə əhlül ilmi, əhlül kitabı və sünnə. Ona görə də ilm əhli, kitab və sünnə əhli icma ediblər ki, Ala anna kulla shakhsin siva ar-rasul fa innahu yu'khadhu min qawlihi wa yutrak illa ar-rasul sallallahu alayhi wa sallam. İcma edib əhli sünnəki nəyə icma edib? Buyurur ki, hər bir peyğəmbər sallallahu alayhi wa sallamdan başqa bütün şəxslərin sözü götürülür də rədd olunur. Yalnız peyğəmbər sallallahu alayhi wa sallamdan başqa. Fa innahu yajibu tasdiquhu fi kulli ma akhbar. Bütün xəbər verdiyi şeylərdə təsdiq olunması vacib olunan və ta'atuhu fi kulli ma amr və bütün əmr etdiklərində itaat etməsi vacib olan yalnız Peyğəmbər sallallahu əleyhi və səlləmdir. Fa innahul ma'sumul ladzi la yantiqu anil hawa və o öz havasından istədiyindən danışmayan məsumdur. İn huwa illa vahyun yuha onun danışdığı ancaq vəhy olunan vəhdir və huval ladzi yus'alun nasu anhu yawmal qiyama. Və insanlar da qiyamət günü onu barəsində soruşulacaq. Peyğəmbər barəsində soruşulacaq insanlar. Deyilməyəcək ki, sən niyə görə Əbu Hənifənin sözünü götürmədin? Niyə İmam Malikin sözünü götürmədin? Niyə məs Şeyx Fovzanın sözünü götürmədin? Niyə Şeyx filan kəsin sözünü götürmədin? Fələnəsələnəlləzina ursula ileyhim və lənəsələnəl mursəlin. Allah Subhanahu taala buyurur ki, biz onlara göndərilənləri, yəni o şəxslərə ki göndərilib peyğəmbərlər, onları soruşacağıq və biz bir də göndərilənləri soruşacağıq. Və sonra buyurur ki, "Və huvəllədi yumtəhən bihin nəs fi quburihim." Və Peyğəmbər sallallahu aleyhi və səlləmlə insanlar qəbirlərində imtihan olunacaqlar. Fəyqalu li əhədihim, onlardan birinə deyəcək ki, mən Rabbuk və mə dinuk və mən nəbiyuk. ويقال ما تقول في هذا الرجل الذي بعث فيكم yani qəbirdə olanda qəbirdə olanlardan nə soruşacaq Rəbbin kimdir dinin nədir peyğəmbərin kimdir və xud deyiləcək ki sizə göndərilən insan kim idi yani bu peyğəmbər sallallahu əleyhi və səlləm xüsusiyyətlərindəndir qardaşlar Şeyxülislam İbn Teymiyyə bunu Minhac-ı Sünnə Nəbaviyyə kitabının 6-cı cildinin 187 və 191-ci səhifələrində deyir və mən müxtəsər olaraq sizə zikr elədim və həqiqətən bizim çoxlarımız bundan qafilik. Peyğəmbər sallallahu əleyhi və səlləmin əhl-i sünnəyə görə hizbilik və yaxud mümeyyilik və yaxud ixvançılıq və yaxud fasiqlik, facirlik, haqq, batil üzərində olmaq yalnız Peyğəmbər sallallahu əleyhi və səlləmlə ölçülür və Peyğəmbər sallallahu əleyhi və səlləmin sözünü yalnız götürmək vacibdir bizə. Onun sözünü müxalif olan əzaba layiqdir və onun sözünü götürən xoşbəxtdir, onun sözünü tərk edən bədbəxtdir. Hər hansı ixtilaflı məsələdə, hansısa ixtilaflı məsələlərdə, hansısa şeyxin, hansısa alimin əhl-i sünnədən olsa belə sözünü götürməməyə görə müsəlmanları parçalamaq, onlara bidətçi demək, onlara müəyyən adlar qoymaq özü kimlərin mənhəzindəndir. Bu əhl-i sünnə mənhəzi deyil, bu rafizlərin və sufilərin və nəsranların mənhəzindəndir. Allah subhanahu taala bizə eşidib faydalanlar. Bəsin. Assalamu alaykum və rahmetullahi və barakatuh.